Axırımız xeyr ola deyib səyahətimizə davam edirik. Az getdik, düz getdik, gəldik Tovuzun Çataq kəndinə çatdıq. Eşitmişdik ki, burada dağlardan süzülüb gələn buz kimi turş su bulağı var. Yəqin bizim kimi sizi də ilk düşündürən bu bulağa nəyə görə turş su deyilməsidir? Çatan kimi elə bir stəkan doldurub suyun dadına baxdım. Görüm turşdur mu, şirindir mi deyən. Hörmətli tamaşaçılar, həqiqətən də gəzdiyimiz bu Tovuz mahalında dağlarda çox zəngin təbiətə və çox zəngin bulaqlara rast gəlirik. Çataq kəndi idi. Hə, Bəxtiyar? Çataq kəndinin turş su deyilən bu ərazisində, hörmətli tamaşaçılar, çox mükəmməl və faydalı bulaqlar var. Onlardan birisinə mən sizi şahid elədiməyə çalışacağım. Bu heç də yalan deyil, şişirtmə də deyil, hörmətli tamaşaçılar, şahid olacaq birazdan Bəxtiyar. Gördüyünüz bu su, bax, həmən bu məqamdan, yerdən qaynayır. Hörmətli tamaşaçılar, onu da izləyirsiniz. Təbii ki, bax, buradan bir çala gibi bir yer var, oradan qaynayır. Və buradan da bu boru vasitəsindən təbii ki, insanların istifadəsinə verilib. Amma bu suyun bir fərqli cəhəti var ki, necə var, elə də insanlar bundan istifadə edir. Həm soyuqdur, həm faydalıdır, həm də ki, qazlıdır. Yəni, bizim paytaxt sakinləri öyrəniblər ki, qazlı su alanda hər hansı bir marketə yaxınlaşırlar və deyirlər ki, mənə qazlı və ya qazsız su ver. Burada yaradanın, necə deyərlər, insanlara və təbiətə bəxş elədiyi qazlı su var. Bax, yerdən qaynayır. Mən bunu Bəxtiyara da verəcəyəm. Amma çox da yüngül su. Dərsən, su içənsən, gətirirmi sənə? Gətirəm, sən də qiymət ver. Necədir? Əla. Həm qazı, həm turş, həm də datdı. Hörmətli Bəxtiyar, düz söylədin. Codluğu yoxdur, hörmətli tamaşaçılar. Çox da belə yağ kimi yayılır insanın bədəninə. Xatırladım ki, Tovuzun Çataq kəndinin turş su deyilən ərazisində bax bu suya siz gəlib şahid ola bilərsiniz. Haradasa rayon mərkəzindən bir 35 kilometr olardı aşağı yuxarı, həm Bəxtiyar? 35 kilometr uzaqlıqda yerləşir həmən bu ərazi. Turş su deyilən ərazidə gəlib şahid ola bilərsiniz və deyərsiniz ki, hansı ki səyyah proqramı, Səbu ilə Bəxtiyarın işliyi o bulaq var, o bulaqdan istəyirik biz də dada. Gəlib dada bilərsiniz, hörmətli tamaşaçılar. Səyyahın hələ səyahəti davam edir. Düzdür. Dağ başında sərin hava adamı o qədər də susatmır. Amma belə havada turş sudan imtina edə bilməzdim. Doğrudan da əsl bulaq suyunun ayrı bir ləzzəti var.